Salam. Bu gün biz sizlə gözəl bir texnika öyrənəcəyik. İndi isə bu texnikanı sizə izah edirəm. Bəlkə də çoxlarınızın bu texnikadan xəbəriniz var, amma biz bu texnikanı maraton boyunca hər gün davamlı şəkildə edəcəyik. Yəni biz çox şeyləri əslində bilirik, öyrənirik, amma bunları tətbiq etməkdə çətinlik çəkirik. Bilmək bəs etmir. Əsas məsələ tətbiq etməkdir. Elə maratonlar da onun üçündür ki, biz o öyrəndiyimiz bilgiləri nizamlı şəkildə, davamlı şəkildə tətbiq etməyi bacaraq. Ona görə də Bu gün mən bu texnikanı əvvəl sizə izah edəcəm, ondan sonra isə maraton boyunca bu texnikanı birlikdə edəcəyik. Kimlər ki maratona qoşulmayacaq 21 günlük, onlar da özü üçün edə bilər. Amma maratona qoşulanlar mənimlə birlikdə bu texnikanı davam etdirəcəklər. Aha, hamı gəldi. İndi isə bu texnikanı mən sizə izah edəcəm. Texnikamız nədən ibarət? Bu texnikanın adı Kainat bankıdı. Kainat bankı. Bəlkə də çoxlarınız eşitmisiniz. Bəlkə də bəziləriniz hətta həyatınızda tətbiq etmisiniz. Amma indi isə bu marafonda bu texnikanı hamımız birlikdə tətbiq edəcəyik. Kimlər ki marafona qoşulmayacaq, inşallah ki özü üçün o bu texnikanı davam edər, texnikanı edər, amma e, nizamlı etmək lazımdır bunu ki nəticə olsun. Demək, texnikamız nədan ibarətdir? Adı olduğu kəinat bankı texnikası. Biz bunu şuurumuzda edəcəyik. Bu texnika bizim şuur altımızı zənginliyə kodlamaq üçün olan bir texnikadır. Necə? Çoxumuz qıtlıq şuurundayıq və qıtlıq şuurunda olduğumuza görə düşünürük ki, hər şey bitə bilər, nəyəsə pulumuz çatmaz, nəyəsə imkanımız çatmaz. Söhbət burada maddiyyətdən gedir. Və bu düşüncədə olanda biz nəsə etməyə çətinlik çəkirik. İstəklərimizi çətinliklə həyata keçiririk. Çünki o qıtlıq bizi qoymur ürəkli addım atmağa. Amma bu biz bu texnikayla ürəkli olmağı öyrənəcəyik. Qaydalarımız nədən ibarətdir? Eşidirsiniz məni? Fikriniz məndədir? Mən başlayaq sizə izah etməyə. Hər gün kainat bankından sizə bir çək gələcək. Və bu çeki bir gün ərzində ürdə olan bütün pulları xərcləməlisiniz. İlk başlanğıc 100 manatdan başlayacaq. Bunu mən gecə saat 12-də deyəcəm marfonda qoşulan marfonlarda iştirak edənlər üçün və siz səhər duranda görəcəksiniz ki, sizin kainət bankından 100 manat pulunuz var. və siz sabahsı gün saat gecə 12-yə kimi o pulu xəçləməlisiz. Bu birinci qayda. Birinci qaydamız nədir? Birinci qaydamız odur ki, kainat panqından sənə saat 12-də çək gəlir və bu çekdə müəyyən pul məbləği olur. O pulu sən sabahsı gün gecə saat 12-yə kimi xərcləməlisən. Amma burada əlavə qaydalar da var. O pulu sən sırf özünə xərcləməlisən və 12 e, saat 12-yə kimi hamısını xərcliib bitirməlisən. Və ikinci şərtimiz nədir? Bunu nə yatırım edə bilməzsən, nə başqa insana verə bilməzsən, nə borcunu ödəyə bilməzsən, nə kiminsə xeyriyyəsi üçün sərf edə bilməzsən, nə övladına verə bilməzsən. Nə bilim heyvanları bəsləmək üçün belə verə bilməzsən. Sərf özünə xərcləməliydi, sərf özünü məmnun etməliydi. Yəni özün üçün xərcləməlisən bunu. Biz başlayırıq 100 manatdan. Və növbəti bir əhəmiyyətli bir nüans da var ki, hər gün bizə nə qədər məbləğ verilibsə də, o məbləğ 2 dəfə artaraq növbəti gün yenə bizə o çək verilir. Yeni bir çək verilir və yenidən növbəti günün saat 12-sinə kimi həmin o pulları da xərcliib bitirməlisən. Təbii ki, biz bunun hamısını xəyal edəcəyik və bu bizim şuraltımıza təsir edəcək. Bizi zənginliyə kodlayacaq. Yəni bizdə o inam hissi gələcək ki, mən bu gün bunu xərcliyəcəm, onsuz da sabah onun ardı gələcək. Onsuz da bu pul yenə də gələcəkdi və rahatlıqla o pulu xərcliyəcəm. Bu bizim xəyali çalışmamızdır. Bir daha diqqətinizə çatdırıram. Diqqətlə məni dinliyin ki, qaydaları biləsiz. Bəli, xəyali xərcləyəcəksiz və nəyə xərclədiklərinizi özünüz üçün yazacaqsınız, qeyd edəcəksiz. Bunu biz marifonda birlikdə edəciksə də, marifonda yazacaqsınız. Həmçində öz dəftərinizə də yazacaqsınız və bunu hiss edəcəksiz, düşünəcəksiz. Aha, mənim bu gün bu qədər pulum var idi. Bunu buna xərclədim, buna xərclədim. Özünüz üçün onu qeyd edəcəksiniz. Nəyə xərclədiklərinizi yazacaqsınız. Bəli. Xəyalən o zənginliyi siz özünüzdə hiss etdikcə artıq o sizin şuurunuza da keçəcəkdi. Bəli, çox gözəldi. Siz o şuurunuzu, şuur altınızı zənginliyə kodlamağı bacardıqdan sonra özünüz görəcəksiz ki, doğrudan da həyatınıza da o zənginlik toxumları gələcək və müəyyən vaxtdan sonra artıq siz hərəkətə keçməyə başlayacaqsınız. Ondan artıq pul qazanmaq isteyəcəksiz. O pulları qazanıb real şəkildə xərcləmək isteyəcəksiz. Bu çalışma 40 gün edilməlidir. 40 gün 40 gün edilməlidir. 4 göstərəm, 40 göstərəm. Aha. 40 gün bu ıı, çalışma ediləcək. 21 gün bizim maratonumuzdur. 21 gün mən maratonda çalışmalar sizə göndərəcəyəm də kimlər ki 21 gün qoşulacaqdır. Və maratonda iştirak edənlər mənimlə birlikdə olanları çalışmalar bitsə belə həmin o kainat bankının çekini mən sizə 40 gün tamamlanana kimi yollayacağam. Yəni bonus olaraq bunu mən sizinkini edəcəm və birlikdə edəndə davamlı şəkildəndə insan daha həvəsli olur. Tək edəndə bəzən olur ki, insan ruhdan düşür müəyyən vaxtdan sonra dayandıra bilər. Elə mərhufanın məqsədi də budur ki, nə isə birlikdə etmək, bir-birimizə motivasiya olmaq, bir-birimizə güc vermək, bir-birimizə həvəsləndirmək. Yəni çox adam çox şey bilə bilər. Mənim özüm minlərlə kitablar oxumuşam, nə qədər videolara baxmışam. Çoxsu unutulubdur. Amma onu ki, sən tətbiq edirsən, onu ki, sən doğrudan da həyata keçirirsən, o nəticə viriş. Yəni demək, hə, mən olsun da bunu bilirdim də, nə olsun ki. Bilmək bəs etmir. Yenidə deyirəm, mənim də bildiyim çox şeylər var. Ən bahalı bir təlimi aldım. Onu mən müəyyən vaxtdan sonra tətbiq etməmişdim. O orada da qalmışdı. Sonra dedim ki, mən o pulunu nəyə vermişdim ki, onu almışdım. Ona görə tətbiq çox önəmlidir. Sonra başladım onu tətbiq etməyə, dərhal da nəticəsini gördüm. Yəni alıb o bilgini beyninizə toplamaq bəs eləmir. Marafon Əla, sırf tətbiq üçündür. Baxın, maratonun əsas məğzi də budur ki, siz hər şeyi tətbiq edəsiniz. Və mən maratonda nə edirəm? Hər dəfə geri dönüş istəyirəm sizdən. Bu gün nə etdin? Bu gün nə etməyinə bağlı mənə geri dönüş ver. Və maratonlarda mən geri dönüş etməyənləri maratondan çıxardıram. Ona görə də insan məsuliyyətli olur. Birlikdə olanda daha gözəl nə isə yerinə yetirmək olur. Nə edirik birlikdə? Marafona qoşulanlar bunu mənimlə edəcəklər. Marafona qoşulmayanlar isə sizin üçün də bu məlumatı verirəm ki, özünüz üçün edə bilərsiz. Yəni davamlılığı özünüz üçün təyin etsəsəz, davamlılığı yerinə yetirsə, doğrudan da gözəl nəticələriniz olacaqdır. Dədim ki, bu çalışmanı çox insanlar edir və doğrudan da gözəl nəticələr alır. Bəlkə də sizin də bilənlər də var idi. Məqsəd burada düzgün şəkildə tətbiq etməyə bacarmaqdır. Aha. Nə edirik? Mən bu gün gecə saat 12-də sizə Kəyanət bankından 100 manatı göndərəcəm. Siz o 100 manatı sabahsı gün gecə saat 12-yə kimi xərcləyəcəksiniz və nəyə xərclədiyinizi də e, vərəqi öz dəftərlərinizə yazacaqsınız. Həmçinin də bizim söhbət qrupumuz olacaq Marifunun əlavə söhbət qrupu. Orda da yazacaqsınız ki, flan şey, flan şey sərf etdim. Növbəti gün isə saat 12-dir. Artıq 2 dəfə artıq 200 manat sizin çekiniz gələcək Kainət Bankından və siz o 200 manatı xərcləməyə başlayacaqsınız. Növbəti gün 2-yə qatlanacaq. 400 manat gələcək. Növbəti gün 800 manat, növbəti gün 1600 manat. Və 40 gün hər gün biz o çekin pulunun miqdarını 2-yə qatlayaraq alacağıq və onu xərcləyəcəyik. Burda siz həm pul xərcləməyi öyrənəcəksiniz, həm o ürəklilik olacaq sizdə. Həm özünüzü doğrudan da zəngin hiss edəcəksiniz. Bəzən insan deyir, mənim pulum olsun, çox pulum olsun, amma o pulu nəyə xərcləyəcəyini bilmir. Onda da o pul sənə gəlmir. Çünki şuurunda sənin düşüncə yoxdur ki, sənin o pula ehtiyacın var. Amma burda sən artıq o nəyə xərclədiyini tapdıqca, tapdıqca o pulu əldə etmək istəyi gələcək sənə. Və üşkündən sonra hiç 40 gün belki də çəkməyəcək. Artıq 21 gündə siz onun nəticələrini öz həyatınızda görməyə başlayacaqsınız. 40 gün e, də belə bir şey 40 40 dəfə desən həyata keçər. 40 gün eləsən olar. Yəni bu da bir deymdir. Bunun da özünün xüsusi anlamları var ki, bu 40 e, rəqəmi yəqin ki xüsusi bir sehrli bir rəqəmdir ki, burada 40 günd nəzərdə tutulub. Ona görə də biz bu çalışmanı 40 gün edəcəyik. Marfana qoşulmayanlar da özünüz üçün edin, 40 gün edin və nəticələri də mənimlə bölüşərsiz. İnanıram ki, hər birinizdə gözəl nəticələr olacaq. Mən əvvəl bu çalışmanı bir dəfə etmişdim, dəvordan da çox gözəl şeylər olmuşdu. İndi sizinlə birlikdə özüm üçün də bunu edəcəm və özümün də nələr aldığımı orada bölüşəcəm sizlə. Bir-birimizlə bölüşərik, kimlə ki marifəndə olacaq, bir-birimizlə bölüşərik. Bu həm bizə xoş təsir edəcək, həm bu əyləncəli olanda insan bundan yorulmur, sıxılmır və bir-birimizin aldıqlarına baxıb həm də xoş vaxt olacaq. O dediyim o hər ki qaydalar ki var idi, onları da tətbiq etmiş olacaq. Belə bu texnikada düşünürəm ki hər kəsə aydındır. Sualınız varsa verə bilərsiniz. Yoxdusa da mən canlıını bitirəcəm. Baxaq görək nə yazmısınız. 100 manat deyil, məsələn 10.000 manat verib desək oğlum və onu həcləsək xyalımdakı şeylər bahalı şeylərdə 100 manata çatmaz. Bəs məsələ budur da, birdən birə sən o çox pulu desən, sənin şur altında buna inanmayacaqdı. Azdan çoxa doğru artırı, artırı gedəcək ki, sənin həm şur altında o inam olsun və həm də sən xərcləməyi öyrənəsən. Görürsünüz fikr vermisinizmi, kim ki lotereya əldə edir, o lotereyanı heç vaxt düzgün şəkildə xərcləyə bilmir. Həmin insanlar yenə gəlir müəyyən vaxtdan sonra kasıplaşır. Çünki o beyin onu pul xərcləməyi bacarmır. Nəyə getdiyini heç özü də bilmir. O deyir bərəkəti olmur. Baxın bu maraton bərəkətli və zəngin yaşama maratonu. Sizin həm zənginliyinizi, həm də bərəkətinizi formalaşdıracaq sizdə. Xəyal bir gün həqiqət olacaq, təbii ki olacaq. Bəs hər gün 2 qat bank çeki gəldikdə özümüz üçün hər şeyi alsaq, sonra nə alacağımızı bilməsək necə olacaqdı? Bəs siz necədir? İnsan elə bir canlıdır ki, mütləq ki, o istəklər də artmağa başlayacaq. Baxın, görürsüzmü? Əvvəl insanların maaşı az idi, ona uyğun özü üçün nələrsa edirdi. Maaş artandan sonra əlavə istəklər çıxır. Sonra desən ki, "Bəs bayaq mənim maaşım tutalım ki, 300 manat idi. Mən o 300 manatla öz istəklərimin hamısını eləyirdim. Yəni pulum çatırdı da. İndi mənim maaşım 1000 manatdır. Mən yenə də pulum baxıram ki, yenə də çatışmayan nələr isə var. Pul çatdıqca, insan pul çox aldıqca insan istəkləri də çox alır. O pula uyğun da səndə istəklər olur. Bu kainat bankası ilə yanaşı digər sevgi məsələn eyni gündə etmək olar mı və ə, həmçinin dualar yoxsa qaşıtdırmaq olmaz? Ürəğiniz nə istəyirsə eləyin. Kainat bankası bir çalışmadır. Başqa nə çalışma istəyirsiniz eləyə bilərsiniz. 40 gün sonunda o pul olmasa psixoloq təsir edici xanım da 3 gündən sonra təbii ki, sizə o qədər pulun hamısı e, gəlməsi garantisi deyil burada məsələ. Məsələn Sizin beyninizi zənginliyə kodlamaqdır. Mən burada demirəm ki, 40 gündən sonra ordakı nə qədər miqdar varsa, o pul sizə gələcək. Burada sizə dediyim odur ki, siz bu çalışmanı davamlı etdikcə, sizin yeni e, gəlir yollarınız açıla bilər. Özünüz hərəkətə keçə, keçəcəksiniz. Özünüz o yazdıqlarınızı əldə etmək üçün hansısa yolları axtarmağa başlayacaqsınız. Bu sizin şuurunuzu zənginliyə kodlayan bir çalışmadır. Sırf elə ordakı o neçə milyon manatı əldə edəcəksiniz deyə bir şey deyil. Necə də gözəldir. Aha. Belə, düşünürəm ki, texnikanı sizə izah etdim. Və saat 12-də məzsə kainat bankından o çeki göndərəcəm. Bəli, doğrudur. Elə bu gündən başlayın onu tətbiq etməyə və 40 gün ərzində bunu tətbiq edin. İnşallah ki, hər birimizdə gözəl şəkildə dəyişimlərə səbəb olacaq bu çalışma, buna inanın və o pulu xəçləyən zaman o xəyalınızda pulu xəçləyən zaman hiss edin nəyə xərclədiniz, aldığınız o şey sizə necə təsir etdi, o duyğunu yaşayın. Ən əhəmiyyətli şey hisslərdir, hər zaman deyirəm. Onu sadəcə hə yazdım, flan şey aldım, flan şeyə xərclədim, yox, elə yox. Həqiqətən də o şeyi almış kimi o duyğunu yaşamğa bacarın. O duyğunu ki, özünüzdə yaşamğa bacardınız, siz ona nail ola biləcəksiniz doğrudan da bəlkə də elə ondan artıq şeyləri ala bilərsiz. Ondan çox gəlir mənbəyiniz olacaq. Yəni burada e, konkret olaraq çox və ya az olmağından söhbət getmir. Məsələ sizin beyninizi kodlamaqdır. Bir gün etməyi unutsaq yenidən başdan başlamaq lazımdır. Hə, əgər unutdunuzsa yenidən başlanmamalısınız. Dədiyim kimi e, ara kəsilməməliydi. Davamlı şəkildə bu olunmalıdır. Bu qaydanı da unutmayın. Ancaq özünüzə xərcləyəcəksiz. Nə övladınıza, nə ananıza, nə atanıza, nə həyat yoldaşınıza, nə kiminsə borcunu verməyə, nə bilim nə kiməsə xeyirxahlıq eləməyə, nə yatırım, hətta yatırım belə eləyə bilməsiz. Məsəl üçün mən yatırım eləyim, mən filan şeyim olsun, yox. Onu bir gün arzında özünüz üçün sərf eləməsiz, özünüzü məmnun etmək üçün o pulu xərcləməlisiz. Otel ala bilərsiniz məsəl üçün. Oteli aldıq, bir gün gedin oteldə nə istəyisiniz eləyin. Am artıq yatırım olaraq sabahsa günə otel sənin olmayacaqdı. Sərf bu gün aldım, bu gün sərf elədim vəssalam. Yox, tək paltar niyə? Səyahətə gedə bilərsən o pulla. Nə bilim, maddi nə sözlə ala bilər, nəsə ala bilərsən və yaxud da Yo yo, olmaz. Ancaq özünüz üçün, kiminsə borcunu e, bağlamaq üçün yox. Sırf özünüzə xərcləməlisiniz. Əsas qayda budur. Başqalarına yox, özünüzə. Bu pul sizə verilir. Hə, bir də burada bir şey də e, beyninizdə saxlayın ki, bu pul sizə verilir və sizinlə birlikdə hamıya verilir siz deyir axı dünyada əslində zənginlik bu oldu, hər kəsə çatacaq qədər bolluq var həyatda. Və düşünün ki, sizə verilən qədər pul hər gün hamiya verilir və həm özünə lazım olan ehtiyacları ödəmək üçün o pulu sərf edə biləcəkdi. Onda siz istəməyəcəksiniz ki, kiməsə xeyirxahlıq edəsiniz, kimisə borcunu bağlayasınız, kiməsə vermək istəyəsiz, çünki ona da verilir axı o çək. Yəni bu düşüncədə olun ki, o çək həm sizə gəlir, həm sizinlə birlikdə bütün insanlara gəlir. Bu, ə, sizin başqalarına etmək istəyəninizi dayandıracaqdı. Aydındı bu fikirdə? Və bunu da beyninizdə saxlayın ki, bu kainat bankından pul hamıya gəlir. Mənə də gəlir, mənəmlə birlikdə bütün insanlara gəlir. Və onların mənim ə, onlara nəsə verməyimə ehtiyacı yoxdur, çünki onlar özlərinin lazım olanı xərcləyəcəklər. Təşəkkürlər varlığınız üçün. Çox sağ olun xöv sözləriniz üçün. Hər birinizə təşəkkür edirəm məni dinlədiyiniz üçün. Bu maratonda hər birinizə uğurlar arzulayıram. Marafonun səslərini göndərəcəyim qrupa, orada deyilən çalışmaları da yenə də 24 saat ərzində yerinə yetirməyiniz lazımdır. Növbəti 24 saatda isə 24 saat tamam olmasından sonra mən artıq ikinci günün çalışmalarını sizə bölüşəcəm. Kimlər ki davam etmək istəyəcək. Və marafonda xüsusi bir enerji çalışması olacaq ki, bu enerji çalışması əslində çox bahalı bir çalışmadır, amma mən bunu sizə hədiyyə edəcəm. Səb bu marafonda iştirak edənlər üçün ilk gün bunu sizə hədiyyə edəcəm. Və bu enerji çalışmasını da yeni 24 saat ərzində edə bilərsiniz. Və enerji çalışmasını edənlər mütləq mənə geri dönüş edin. Etdiniz, necə təsir etdi? Bu Reiki enerjisi yüklənmiş immersiya olacaqdı. Xüsusi bir çalışma olacaqdı. Zənginliklə bağlı bir çalışma olacaq. Bu çalışmanı sizin rahat ola biləcəyiniz bir yerə keçərək edin. Nəticələri möhtəşəm olacaq. Elə çalışmanı edəndə də hansı duyğu və hissləri olacaqsa, düşüncələr olacaqsa, onu da məndə mütləq bölüşün, qrupda bölüşərsiz. Hər biriniz bu çox əhəmilidir. Və dediyim kimi, birinci günün çalışmaları olacaq. Onu da mən qrupa bölüşəcəm. Onları da 24 saat daxilində edirsiniz və nəticələri, düşüncələrinizi, hisslərinizi məndə bölüşürsüz ki, görək bunlar sizə necə təsir etdi. Mənim bu çalışmaları, bu maratonları etməkdə, yenə yəni də deyirəm, əsas məqsədim faydalı olmaqdır. E, olur ki, məsəl üçün mən özüm də bəzən maratonlara qoşuluram, amma e, hətta pullu maratonlara bəzən qoşuluram. E, Orda geri dönüş çox vaxt istənilmir. Amma bu mənim metodumdur ki, mən hər dəfə geri dönüş istəyirəm. Mən bilməliyəm ki, mənim bu etdiyim bu şey Necə təsir etdi? Hansı nəticələr səbəb oldu? Mənim üçün nəticə əhəmilidir. Yəni mən bu maratonu etdim, hə, əla. Ə, burada əgər nəticəni görmürəmsə də bu mənə kifayət etmir. Ona görə mən istəyirəm ki, nəticəyimi görüm. Və necə ki mən öz zamanımı, öz enerjimi, sevgili ilə sizlə paylaşıram, bölüşürəm, sizdən də onun qarşılığını istəyirəm. Alma-vermə balansı dedik bayaqları. Alma-vermə balansını pozmayın. Ona görə də əgər ə, nəticə görürsüzsə də, bunun hansısa faydalarını görürsüzsə də, bunu da bölüşməkdən çəkinməyin. Və bir də aldığınız bu bir günün çalışmasına görə alma vermə olaraq mənim səhifələrimi izləyə bilərsiz. Həmçinin ə, paylaşımlarımın altında sizə hansı faydaları olubsa da, onları yaza bilərsiniz. Yəni olmayan şeyi yazmayın, olan şeyi yazın. Məsəl üçün mən ə, alma vermə ilə bağlı canlı yayımı sizlə bölüşdüm. Orda Bir neçəniz öz fikrinizi yazdınız, təşəkkür yazdınız. Amma bir neçəniz də sadəcə olaraq ya baxdınız, ya baxmadınız. Orda heç bir fikri görmədim. Beyəxləri zənginliklə bağlı dedik ki, minnətdarlığı bacarmaq lazımdır. Yəni bunu özünüz də sırf mən özümə görə demirəm, bunu sizə görə deyirəm. Özünüz də bunu formallaşdırın. Harasa getdiniz, kiminsə xidmətindən istifadə etdiniz. Təşəkkür edirəm sözünü deməkdən çəkinməyin, heç vaxt. Çoxsa mən özüm bu sözü öz dilimdə hər zaman artıq əzbərləmişəm ki, nəsa fayda gördüm, mütləq təşəkkür etməliyəm. Kiçik bir şeyə görə belə təşəkkür edirəm. Çünki onun faydasını görmüşəmsə də, bu söz nə çətin şeydir ki, mən bunu deməyim ona. Əsən müəllimə belə olar. Çox sağ olun. Təşəkkürlər Aynur xanım. Minnətdaram. Davamı gəlsin belə canlı yayınlar, hər gün dinləyəyəm. Çox sağ olun, dəyəriniz üçün. Çox təşəkkür edirəm. Allah razı olsun sizdən. Aha. Baxın, burada siz artıq təşəkkür etdiniz mənə. Mənə təşəkkür edən hər kəsə mən də təşəkkür edirəm. Bu gün burada oldunuz. Bu gün məni dinlədiniz. Özünüz üçün nələr isə etdiniz. Hər birinizə təşəkkür edirəm. Çox sağ olun. Məni dəyərləndirdiyiniz üçün, xoş sözləriniz üçün, göndərdiyiniz ürəklər üçün, yazdığınız o gözəl kəlmələr üçün Yaxı, sözünüz hər bir söz məni xoşbəxt etdi. Çox sağ olun. İnsana dəyər vermək çox əhəmilidir. Dəyər verdiyiniz hər insana bunu ifadə etməyi bacarın. Ürəyinizdə saxlamayın. Çünki o insan səninə dəyər verdiyini görəcək və onun sənə olan münasibəti də başqacə olacaq. Və bu sənin özünü də xoşbəxt edəcək, onun da xoşbəxt edəcək birinci qaydamız. Çox təşəkkür edirəm. Çox sağ olun. Belə əziz izləyicilər, hər birinizi marrofonda gözləyirəm. Birlikdə bu yolu çıxmaqdan məmnun olaram və inanıram ki, 21 gün kimlər ki marrofonda iştirak edəcək, doğrudan da möhtəşəm nəticələr olacaq. Çünki bu artıq 3-cü dəfə keçirdiyim marrofondur və 2 dəfə keçirdiyim marrofonun iştirakçılarının hər birindən gözəl geri dönüşlər olub. Mühtəşəm geri dönüşlər olub və inanıram ki, bu marofonda da kimlər iştirak edəcək, mühtəşəm geri dönüşlər olacaq. Bu kainət bankını heç əvvəlki marofonlarda mən etməmişdim. Sərf bu marofonda bu oldu və bu da bir bonus olacaq ki, bundan da əla nəticələrimiz olacaqdı. Uğurlar hər birinizə. Məni dinlədiyiniz üçün təşəkkür edirəm bir daha. Hər birinizə öz sevgimi, enerjimi ötürürəm və sizdən də sevgini aldığım üçün çox məmnunam. Sağ olun. Həyatınızda da hər zaman sevgi ilə qalın. Görüşərik. Sizi çox sevirik. Təşəkkürlər. Mən də sizi sevirəm. Sağ olun. Xoş oldu. Çiddi deyirəm, fərqli mövzularda belə çox Yayımlar YouTube-da, burada hər adama qulaq asmıram, sizə qulaq asıram. Uğurlar işlərinizdə. Təşəkkür edirəm. Çox sağ olun. Niyyətinizə çatmısınız. Hər kəsə və hər şeyə sevgi və xoşbəxtlik yayırsınız. Dəyərlisiniz. Təşəkkürlər. Sağ. Ürəklərə görə də çox sağ olun. <laughs> sağ olun. Sevgilə qalın.